Gömrükçülər ölkəmizə qanunsuz yolla 5 kq-dan artıq qızılın gətirilməsinin qarşısını alıb. Dövlət Gömrük Komitəsinin məlumatına görə, Mazımçay Gömrük postu vasitəsilə ölkə ərazisinə daxil olan Azərbaycan vətəndaşının idarə etdiyi yük nəqliyyat vasitəsi gömrük nəzarətindən keçdikdən sonra saxlanılıb və şifahi sorğu zamanı sürücü nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və mütləq bəyan edilməli hər hansı predmetin olmadığını bildirib. Stasionar rəngin qurğusunda aparılan yoxlama zamanı nəqliyyat vasitəsinin dartıcısında da açan hava balonunun içərisində şübhəli cizgilər müşahidə olunduğundan yük avtomobili ətraflı yoxlamaya cəlb olunub. Bu zaman hava balonunun içərisindən müxtəlif rəngli falqalara bükülən, üzəri yapışqan lentlə sarınmış bağlamalarda 1400-dən çox, ümumi çəkisi 5397 qram qızıl zinət əşyaları aşkar olunub və faktla bağlı araşdırma aparılır.